Hər vaxtınız xeyir, real intervyudasınız. Media sahəsində ciddi islahatlara başlanılıb. Bununla da jurnalistika sahəsində arzu olunmayan hallar aradan qaldırılacaq. Artıq media haqqında qanun da hazırdır. Elə bu qanundan və digər məsələlərdən danışacağıq. Studiyamızın qonağı isə Medianın İnkişafı Agentliyinin şöbə müdiri Natiq Məmmədli idi. Hoş gördük Natiq müəllim. Sağ so, so olun. Natiq müəllim, öncə istərdim ki, bu media haqqında qanunun icrası ilə bağlı e, iç hansı addımlar atılacaq? Bax onunla danışaq hal-hazırda media haqqında deməli qanun ictimai ixtimaiyyətin tanış tanış olur bu qanunla. Yəni ki qanunun müəyyən ümumi prinsipləri ilə bağlı məlumatlar verilir. Müxtəlif informasiya agentliklərində görüşlər keçirilibdi. Bizim hal-hazırda ciddi seminarımız davam edir A da universiteti ilə bir yerdə. Burada bu platformada 70-dən çox Azərbaycanın media meneceri təmsil olunurlar. Ə, artıq 4-cü həftəyə keçir davam edir və onun ilk həftəsində ə, media inkişaf agentliyinin icraçı direktoru Əhməd İsmailov media haqqında qanunun ümumi müddiaları ilə bağlı media menecerlərini məlumatlandırdı, onların suallarını cavablandırdı, müxtəlif fikir mübadilələri aparıldı və bu proses davam edir. Təbii ki, qanunun əsas müzakirə olunacağı yer parlamentdir ə qanun layihəsi ilə orada tanış olmaq olar, qanun layihəsi orada daha geniş aspektlə bütün detallarına qədər müzakirə olunacaqdır. Bizim maraqlandıran ə, peşə fəaliyyətimizlə bağlı olan bu qanunun qanunun prinsipləri ilə tanış olmaqdır və bu proses də davam edir. Bu proses o həddə qədər davam edəcəkdir ki, Azərbaycanın bütün ciddi media subyektləri, jurnalistləri onun iştirakçısına çevrilsin. Müxtəlif platformalarda müzakirələr olacaqdır və bu müzakirələrdə səslənən fikirlər, təkliflər ümumiləşdirilir, təhlil edilir və qanun yaradıcılığında nəzərə alınacaqdır. Natiq mədəm, ümumiyyətlə bu media sahəsində daha çox nöqsanlar hansı istiqamətlərdədir? Media sahəsində nöqsanlar çox, yəni ki, əhatəli bir məsələdir, deyim sizə ki, əvvəla biz həmişə media sahəsində öyrənmişik ki, nöqsanları daha çox danışaq. Təbii ki, uğurlarımız da çox böyükdür. Yəni və amma uğurlarımıza biz arxayın olmuruq. Biz əsas səfrlərimizi təhlil edərək nəticəli səfrlərimizdən çıxardırıq, öyrənirik. Azərbaycan mediasının bu belə bir konkret bir vahid kimi təsəvvür etmək olmaz. Bu çox rənglidir. Burada müxtəlif palitra çox zəngindir və onun özünə məxsus da problemləri var. Söhbət gedə bilər ki, dövlət mediyanın problemlərin aradan qaldırılmasında hansı funksiyanı yerinə yetirir. Hı. Dövlət istəyir ki, Azərbaycanın informasiya məkanı sağlam olsun, Azərbaycanın informasiya resursları öz ayaqları üzərində dayanan, olsun güclü olsun. Çünki bu həm də xalqın dövlətin səsidir. Amma əsas deməli görüləcək işlər bu jurnalistlərin biz jurnalistlərin üzərinə düşür. media öz problemini kənarda axtarmalı deyil. Yəni jurnalistikanın inkişafı ilə, həm peşəkarlığının artması ilə, həm yeni çağırışlara cavab verməsi ilə bu problemlər aradan qaldırıla bilər. Yəni biz öz problemlərimizi özümüz bilirik və onların həlli yollarını da bilirik və bu maraqlıdır ki, bu islahatların həyata keçirilməsində həm media cəmiyyətinin, həm dövlətin istəyi üst-üstə düşür, belə bir həmrəylik var. Bu da bizdə bir optimist ovqat yaradır saytlar çərçivəsində televiziyanın qarşısına hansı tələblər qoyulacaqdır? Və e, saytların, agentliklərin, ümumiyyətlə bunların belə deyək də icra mexanizmi necə olacaqdır? Media haqqında qanun deyim sizə ki, buna belə biz yanaşmalıyıq ki, medianın inkişafına yeni imkanlar deməkdir. Və bu imkanlardan istifadə etmək isə media subyektlərinin və jurnalistlərin üzərinə düşən bir vəzifətdir əvvəllər kütləvi informasiya vasitəsi haqqında qanun var idi, hal-hazırda da qüvvədədir. Milli teleradio haq yayımı haqqında qanun var idi. İndi bu iki qanun birləşdirilərək, deməli, media haqqında qanun adlanacaqdır. Burada deməli adından da göründüyü kimi həm çap mediasının, qəzetlər, jurnallar, həm onlayn media, veb saytların fəaliyyəti həm informasiya agentliklərinin fəaliyyətini və audio-vizual mediyanın tərkib hissəsi kimi radiolar və televiziyaların fəaliyyətini tam əhatə edir, onların fəaliyyət sxemini müəyyənləşdirən bir qanun olacaqdır. Bu qanun yenə də deyirəm, hər hansı bir Azərbaycanda ifadə azadlığına qarşı bir müddialar öz əksini tapmayıbdır. Əksində bu qanunun qəbulundan sonra media islahatlarının daha ə, dinamik nəticələrini biz görəcəyik. Bu qanunun qəbulundan sonra ifada azadlığının ə, daha da möhkəmlənməsinə şahid olacağıq və hər halda bizim hesablamalarımıza görə ə, media islahatının əsas tərkib hissəsi olan bu qanun Azərbaycan mediasının yeni simasının formalaşmasında öz ciddi töhfəsini verəcəkdir. Bir də ümumiyyətlə bu media rejisti E, register formalaşacaqdır. E, burada hansı məlumatlar ümumiyyətlə daxil olacaqdır bura? E, ümumiyyətlə, belə deyək də, burada güzəştlər də nəzərdə tutulur, imtiyazlar nəzərdə tutulurmu? E, media registry bu vaxta qədər mövcud idi və bu Ədliyyə Nazirliyi tərəfindən həyata keçirilirdi. E, söhbət gedir siz deməli media subyekti kimi fəaliyyətə başlayarkən qeydiyyatdan keçməlisinizlər. Sadəcə olaraq qeydiyyatdan keçirsiniz. Hansı media subyekti fəaliyyət göstərəcək, hansı formatda fəaliyyət göstərəcəksiniz? Qəzet, sayt, jurnal, televiziya, radio kimi və nə qədər əməkdaşınız olacaq, bunların ali təhsili, bunların yaş göstəriciləri. Bunları sadəcə olaraq biz elektron bazaya daxil edirik, elektron deməli məlumat bazasına daxil edirik və bu adlanır media rejistri ə bu o demək değildi ki Azərbaycan da media sahəsində fəaliyyət göstərmək üçün icazə almaq lazımdır. Bunu qarışdırmaq olmaz həm mövcud olan kif haqqında qanuna görə, həm də yeni hazırlanan med haqqında qanununa görə e, jurnalistik saytda fəaliyyət göstərmək üçün heç bir lisenziya tələb edilmir, xüsusi icazə tələb edilmir. Siz sadəcə olaraq e, çalışdığınız qurum haqqında məlumatları daxil edirsiniz reystrə və bu məlumatlar da sistemləşdirilir. Bu nə üçün lazımdır bizə? Siz qeyd etdiyiniz kimi, dövlətin gələcəkdə hər hansı bir imtiyaz və sosial güzəştlər tətbiq edərkən, onun tətbiq etdiyi dairəni müəyyən etmək üçün. Yəni nə qədər Azərbaycanlı jurnalist var. Bunların əvvəla tək say göstəricisi deyil, eyni zamanda onların problemlərinin dəqiq məzmunu nə demək ibarətdir. Dövlət bunlardan qaldırmaq üçün öz sosial güzəşt və imtiyazlarını necə tətbiq etməlidir? Nə, populy miqyasını müəyyənləşdirməkdə bu statistika bizə kömək edəcəkdir. Və deməli eyni zamanda jurnalist vəsiqəsinin verilməsi, bu da yenə də beynəlxalq praktikada mövcuddur. Mən sizə deyim, Azərbaycan mediasının praktikasında da bu mövcuddur. 2004-2005-ci illərdə deməli belə bir praktika tətbiq edilməyə başlayıbdır ə bu da könüllülük prinsipi əsasında olacaqdır. Siz hansısa deməli televiziyada, qəzetdə, media subyektində çalışırsınızsa, sizin öz işçi vəsiyyəcəniz var. Bu sizin fəaliyyət göstərməyiniz üçün, sizin iş yerinin reputasiyasını qorumağımız üçün sizə kifayət eləyir. agentliyin təqdim edəcəyi Deməli, vəsiyyətləri isə bu ümumi jurnalistlərin, deməli, dəqiq dairəsini müəyyənləşdirmək üçün lazımdır. Sizə gələcəkdə hər hansı bir güzəş və imtiyazlar tətbiq edilərkən yararlanmaq üçün lazımdır. Eyni zamanda akreditasiya problemi, hadisə yerinə gedərkən informasiya əldə etməkdə hər hansı bir problemlər ortaya çıxarsa, bunu həll etmək üçün lazımdır. Və yəni bu kimi müddialar detallı şəkildə qanunvericilikdə öz əksini tapıbdır. Mətimmən istərdim bir məsələyə də aydınlıq gətirək. Bu yaxınlarda Medianın İnkişafa Agentliyi müsabiqə keçirdi və bu müsabiqə ətrafında müxtəlif fikir ayrılıqları oldu. İstərdim ona da bir aydınlıq gətirək. Bilirsiniz, bu elə bir fikir ayrılığıdır ki, bunun burada bir ortaq məxrəcə gəlmək şəxsən mələz şəxsi fikrimi deyirəm, ortaq məxrəcə gəlmək haqqında düşünmək lazım deyil. Çünki bu müsabiqədir. Müsabiqədə yararlanan tərəfdə olur müsabiqədən kənarda qalan tərəf də olur. Yararlanan tərəf razıdır, kənarda qalan tərəfi isə təbii ki öz narazılığını bildirir. Amma qəribə cəhət odur ki, biz hətta müsabiqədə iştirak edib qalib gələn media subyektlərindən də bir adekvat reaksiya görmedik. Narazılıqlar bilisiz necədir. Bəzən indi danışırıq, amma ciddi media subyekti və ciddi jurnalist o dediyi sözün məsuliyyətin başa düşən və onun təsir deməli imkanların hesablayan jurnalist və media subyektidir. Siz tənqid edirsinizsə, biz o tənqidləri öyrənirik. Biz o tənqidləri təhlil edirik. Ola bilər hamının xorla tərif elədiyi məsələdən isə bir dənə sağlam tənqid bizim işimizə daha yaxşı yaraya bilər. Amma bu tənqid də sağlam olarsa. İndi biz mənzərəni ə e, təyəkləşdirmək istəyirik. Məsəl üçün e, nə tənqid olunur media agentliyinin elan etdiyi müsabiqədə. Bizim prinsiplərimiz var. Prinsiplər tənqid olunursa, biz ona münasibətimizi bildirək. Buyurun, polemika predmetinə çevirək. Bu belə bir e, toxunulmaz məsələlər deyil bizim prinsiplərimiz. Jurnaliska dinamik inkişaf etdikcə, ona yönəlik dövlətin siyasəti də eyni qaydada dinamik və adekvat formada inkişaf edəcəkdir. Bu obyektiv tərəfdir. Digər tərəfdən də falan kəsin saytı niyə orada yer tutdu, mənim saytım yer tutmadı. Nə bilim, falan kəsin qəzeti niyə həftəliyə keçdi, mən də həftəliyə keçdim. Mən bunu özümə sığışdırmuram. Belə egoizm, deməli, çalarlar olan fikirlərə biz sadəcə olaraq münasibət bildirmək üçün bir arqument tapmırıq. Arqument sadəcə olaraq ondan ibarətdir ki, Mən xahiş elərdim ki, belə fikirdə olan bizim kolleqalarımız ad çəksinlər, ünvan göstərsinlər. Cəmiyyətdə və jurnalist cəmiyyətində belə bir çaşqınlıq yaratmasınlar. Uzun illərdir biz bu sahədə çalışırıq, bir-birimizi çox gözəl tanıyırıq. Bir-birimizin bütün problemlərini də bilirik. Yəni ki, açıq danışın. Söhbət gedir məsəl üçün mən indi prinsiplər məsələsinə qayıdacam. Şəxsi müstəvidə. Məsələn biri deyir ki, mənim o siyahıda olmağı mən öz şəxsiyyətimə sığışdırmıram. Sən niyə öz şəxsiyyətinə belə zülm edirsən? Sığışdırmırsan, yazılan ki, mən müsabiqədə qalib gəlmişəm, amma bunun nəticələri məni qanı etmir, çünki falan-falan saytlar orada var idi. Belə yazmırsan, amma şəxsiyyətinə burada ə, deməli istismara buraxırsan. Bu nə dərəcədə düzgün yanaşmadır? Və yaxud da ə, böyük bir təlimlər biz keçiririk. Əlcəzirədən, Habir Globaldan beynəlxalq səviyyəli ekspertlər çağırmışıq. Ada Universiteti bizə möhtəşəm bir platforma təqdim eliyibdi. Orda axırda sertifikatlar təqdim edildi. Məsəl üçün Əlcəzirənin sertifikatları Məsələn, bizim elə həmkarımız münasibət bildirir ki, fulan jurnalist ora niyə gəlibdi. Konkret məsələ üçün birindiyimdə dünən sosial şəbəkələrdə müzakirə olunub. Bir dönərək yazı yazan jurnalistə indi sertifikat verirlər. Kimi deyirsiniz siz? Söhbət kimlənd gedir? O dönərə yazı yazan jurnalist sizin həmkarınızdır, bizim həmkarımızdır. Siz onun reputasiyasını ləkələyirsiniz. Adını deyin. Zəko istə cavab versin. Sizin şəxsiyyətinizə kölgə salan hansı media subyektidir? Hansı saytdan söhbət gedir? Adını deyin, qoy həmin sayt sizə cavab versin. 38 39 sayta deməli vəsait ayr, maliyyə və sayt ayrılıbdı. Orda ilə sayt var ki, ona heç kəs baxmır. Bu məsəl buna belə tənqiddə, bu tənqidlə deyil. Buna biz necə münasibət bildirək? Media iqtisaimiyyətində və bizim özümüzdə ikrahlı doğran məsələlərdən mən başladım danışmağa ki, yəni bu həm də bir aydınlıq yaransın sizin efiriniz vasitəsilə. Hər bir jurnalistin ən böyük, yəni ki, dəyəri, ən böyük nüfuzu onun qazandığı reputasiyadır. Bizim yalnız bir qələmimiz var, bizim yalnız bir simamız var. Biz öz reputasiyamızı çülüşdürürük. Jurnalistlərin peşəkar davranış qaydalarının Səfiləmirəmsə, elə 3-cü bəndi də jurnalistin özünün və çalışdığı media subyektinin reputasiyasını qorumasıdır. Bu reputasiya başqalarının hüquqlarını pozmaqla ə, onun üstünə xətcəkməklə olmalı deyil. Ad çəkin, konkret ünvan deyin, kimləri nəzərdə tutursunuz, onları bildirin. Onlar da bizim həmkarlarımızdır. Qoy onlar öz reputasiyalarını qorumaq üçün münasibət bildirsinlər məsələdir. Çox təəssüflər olsun ki, media agentliyinin keçirdiyi müsabiqəyə yönələn tənqidlərin böyük əksəriyyəti subyektiv xarakter daşıyır. Böyük əksəriyyəti heç təhlil predmetinə çevriləcək səviyyədə intellektual tutumu olmayan fikirlərdir. Bu bizə belə bu aspektdən təsir göstərir. Təşəkkür edirəm. Minnətdaram ki, stolucumuza gəldiniz və suallarımıza cavablandırdınız. Çox sağ olun, Atiq müəllim. Biz İmedia haqqında qanuna və son vaxtlar keçirilən müsabiqə ətrafında yaranan fikir ayrılıqlarına aydınlıq gətirdiyi studiyamızın qonağı isə Mediyanın İnkişafı Agentliyinin şöbə müdürü Natiq Əmmədlidir.